Son 3 gündə Əfqanıstanda Talibanla döyüşlər zamanı 27 uşaq həyatını itirib. Bu barədə UNICEF-in yaydığı bəyanatda qeyd olunub. Bildirilib ki, son 72 saat ərzində Qəndahar, Xost və Paktiya vilayətlərində Talibanla döyüşlərdə 27 uşaq həyatını itirib, 136-sı yaralanıb. Qəndaharda 20 uşaq dünyasını dəyişib, 130-dan çoxu yaralanıb. Xosta 2 uşaq həlak olub, 3-ü yaralanıb. Paktiyada isə 5 uşaq atışmaların qurbanı olub, daha 3-ü yaralanıb. Bəyanatda qeyd olunub ki, bu ölkədə qeydə alınan itkilər günü-günlə artır.